Xanım Fatimədən deyim putarım. Axır günlərin deyirəm o sizə ya. Əsma deyir gördüm uşaqlarını nəvaziş eləyir. Elə hey qucaqlayır. Hey öpür. Evi süpürür. Dedim xanım deyəsən yaxşılaşmısan. Dedi Əsma yox. Əsma axır anlardır. Bilirəm axır günləri yaşı. İstəyirəm balalarıma özüm xidmət eləyim. O analar ki o çətin anlarda xəstələnəndə mən bunları eşitmişəm deyir. Ən axırda görsən balalarına elə nəvaziş eləyirlər. O balalar da görüblər elə anaları. Allah rəhmət eləsin o analara. Ondan sonra deyir yatdı, yatandan sonra bir yuxu gördü. Yuxu görəndən sonra qalxdı yuxudan, əl-ələ salam gəldi. Bir gəldi dayandı xanım Fatimən yandı. Dedi Əlican, dedi bəli. Dedi yuxuda peyğəmbəri gördüm ha. Dedi xanım nə gözəl. Dedi Əli bilsən nə dedi mənə? Bir mən ona şikayət elədim. Dedim səndən sonra ümmətin çox bizə incitdi, narahat elədi. Dedi nə dedi sənə bəs peyğəmbər? Dedi mənə qayıtdı ki, narahat olma bu gecə mənim qonağımsan. Əl-ələ salama bu sözü demək olar. Başladı ağlamağa. Çox mənə təsir edən hal budur, ba deyir. Ağladı, ağladı. Ağlaşdılar mı? Ondan sonra deyir biraz dayandılar, dayanandan sonra xanım Fatimə möhkəm ağladı. Dedi xanım niyə ağlayırsan sən? Dedi sənə ürəyim yanır, Əli məndən sonra sənin məzlumiyyətün. Deyir əxəzər rəsəhə və zəmməhə ilə sədrihə. Bax burası məni çox yandırır. Deyir xanım Fatimənin başını qoydu, Əl-ələ salam ürəyinin başına, ürəyin üstə. Ya Zəhra. Əlini qoyma Zəhrasız. Belə tez getmə ay Zəhra. Əlini qoyma Zəhrasız. Belə tez getmə ay Zəhra. Düşər tənhalığım dildən. Dilə tez getmə ay Zəhra. Əsər qalmaz neçə meydan ifat etmiş əm oğlundan Fatimə. Əsər qalmaz neçə meydan ifat etmiş əm oğlundan. Dönər boynu bükən solğun gülə tez getmə ay Zəhra. Ey Allahın əzizi istə Allahdan mənə xatir can ağa. Ey Allahın əzizi istə Allahdan mənə xatir. Ölüm tez gəlməsin dursun hələ tez get. Mə ay Zəhra. Zəhra əmanətsən peyəmbərdə. Zəhra can əmanətsən peyəmbərdən. Utandırma məni səbr et. Bu xəstə can ilə yorğun küsüb getmə. Dayan Zəhra, Zəhra cad. Zəhra, rəhm eylə Həsən ağlar.
Hüseyin ağlar, anam sesler, yetim Zeynep. Zehra can, Hasan ağlar, Hüseyin ağlar, anam sesler, yetim Zeynep. Məni döndərdi ahnalın, külə tez getmə ay Zəhra. Zəhra can, ustad buyurdu, eləy ki, əmir əl-müminin xanımın başını aldı sinəsinə. Gördü xanım gözlərin açdı, əm oğlu. Gün çatdı vida vəxt idi dünyaya əm oğlu. Əli can, ay qərib Əli, ay məzlum Əli, ay adamsız Əli. Gün çatdı vida vəxt idi dünyaya əm oğlu. Lütf eylə başım üstünə salsaya əm oğlu. Əli can, bülbül kimi əfqan eləmə qönçə solubsa, sən neyliyəsən ki bu ömür camid olubsa. Əli, 9 il işimdə nə sən öksanım olubsa, sən eylə halal, doxtəri tahanı əm oğlu. Ey tacı səri Fatimə bu dərdə xitam ver, ey vəhli gərək hazır ola, böylə pəyam ver. Xanım yanmış qapıda, gözləyənim vardı salam ver. Mehmandı bugün xanəyi Zəhraya əm oğlu Əli can. İllət budu yoxdu, qapı döysün, sonra gəlsün. İllət budu yoxdur, qapı döysün, sonra gəlsün. Bilmir necə etsün, necə gəlsün, hara gəlsün. Kim etdi qaraya, Əli can? Kim etdi qaraya ömrümü? Ömrü qara gəlsün. Kafirdi o kəs, xaliqi yektaya əm oğlu. Bir vəqtə görərsən ki çıxır can bədənimdən. Əli can, bir vəqtə görərsən ki çıxır can bədənimdən. Bir dəstə mələk gəldi dalımca vətənimdən. Sən hadisəyi kusəni sorma həsənimdən. Bu sirri mənimlə gedir uqbaya əm oğlu. Bir söz deyəcəm yanma əzizim bu sözümdən. Nədir Zəhra, xanım nədir sözün? Rubəndi miysən, qoyma çəkə Zeynəb üzümdən. Gəl olsa xəbərdar qızım, qanlı gözümləyən. Gəl olsa xəbərdar qızım, qanlı gözümdən. Qəmus tutacaq Zeynəb-i Kübraya əm oğlu. Axirdə Hüseyni ayırarsan qucağımdan. Əli can, elə ki can çıxdı bədənimdən.
axırda Hüseyni ayırarsan qucağından. Qoymazsan öpə xırda dodaqlar ayağımdan. Vallahi xəcalət çəkirəm öz uşağımdan. Bir gün gedəcək qan dolu Zəhraya əmoğlu. Bir gün gedəcək qan dolu Səhraya əmoğlu. Hər gün gecəyə xiftən namazı vaxtı çatanda. Hər gün gecə xiftən namazın vaxtı çatanda. Məzlum Hüseynim yuxu bəhrində yatanda. Bir kuzə su qoysun başı üstündə yatanda. Bir kuzə su qoysun başı üstündə yatanda. Ana ürəkdə dözmür axı. Görübsən bir ana balanı harasa göndərəndə, kiməsə əmanət verəndə, elə tapşırar, bax bunun filan şeydir ha, bax nə bilim bu yeməyi budur, bu içməyi budur, bunu belə elə, bunu belə elə, xanım da axır anlarıdır, tapşırır bir Əliyə. Əlican, bir kuzəsi qoysun başı üstündə yatanda, tapşır bu sözü. Fiziyə Əsma, ya əmoqli, tapşır bu sözü. Fiziyə Əsma, ya əmoqli. Yaralı Zəhra, yaralı Zəhra, xanın vəsiyyətin elədi, ondan gözlərin yumdu,